Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur Amerikalı rapçi, prodüser və aktyor Snoop Dogg mərhum xalq artisti Qədir Rüstəmovla bağlı paylaşım edib. Bakıx xəbər verir ki, sənətçi Instagram səhifəsində məşhur xanəndəmizin ifalarından birini yayımlayaraq ona qarşı ingilis dilində təhqiramiz ifadə işlədi. Sözü gedən görüntülər aparıcı Zaur Kemal'ın verilişində lentə alınıb. Proqramda xalq artisti Qəndab Quliyeva da yer alıb. Hatırladaq ki, Qədir Rüstəmov 2011-ci ildə dünyasını dəyişib, Allah rəhmət eləsin. Amin.